Hoş gördüğü değerli izleyiciler, deməli bugünkü planımız Şəki, Marxal, Xan yaylağına qalxmağımızdır. Gördüyünüz gibi bu maşınlarla yani ora qalxmaq mümkündür. Öz maşınları saxlamışıq. Burada yani böyle bir turla təşkil edirlər. Deməli yarım saat ərzində dağlarla gəliz yollarla Xan yaylağına qalxmalıyıq. Biz sərhədlərə yox deyirik. Rəhim buradan salamlar. Uşaqlar vardı, gələ bilmədi. İzləyin bizi. O üçün bu gün çox maraqlı olacaq. Bəli. Çatdıq biz Xan yaylağına. Gördüyünüz kimi dağlardır. Şəki yaylaqda. Hətta Mingəçevir su anbarı da görsənir. Yəni baxa bilərsiniz. Mingəçevir bu yandadır. Hala o son bana. O yandan, o yandan göstərdi. Dedi bu yandan. Gözde solunda, yana. Solunda. Gözde bu yandan. Hala. De solunda, bak. Bak oraya Mingəçevir su anbarı. Oğlum Şəkidən. Şəkidən. Mingəçevir göstərdi. Hay var, Xan yaylağından. Mingəçevir su anbarı. İndi de qalxırıq o təpəyə. O təpənin adı nədir? Bilmirəm. Təpənin adı nə qoyur? Tacəddin təpəsi. Qalxıblar o bizlər. Qalxıblar.